Salam aleykum dostlar, mənim adım Samir və siz Halal Arçılıq kanalındasınız. Bugün bizim maraqlı videomuz olacaq. Mənim bir sifarişim var. Kosmetik mum sifariş ediblər. Onun üçün mən, belə deyək, balın qaymağından, rus dilində ona zabrus deyirlər, o balın qaymağından onu əridib hazırlayacağım və sizlərə göstərəcəm. Deməli, bizim üçün baxın görün nə qədər, nələr lazımdır. Burada nədir? Sudur, yumaq üçün, bunu təmizləmək üçün baldan və s. tərəzidir. Sonra termometrlərdir. Belə bir termometr də var, yəni suyun içinə salıb termometr bilmək üçün. Bunların hamısını prosesdə göstərəcəm. Süzgəçdir, marlidir, qabdır, yəni əritmək üçün qablardır və s. Gəlin mən sizə izah edim, nə üçün lazımdır bu. Ümumiyyətlə bunu mən belə bu şəkildə, yəni balla dolu adətən şəkildə belə də satıram. Lakin bu dəfə belə bir sifariş gəlib ki, yəni mum lazımdır, kosmetik mum və mənim əlimdə olan bu idi, yəni başqa bir variant da yoxumdur və bunu əridib sizlərə göstərəcəm. Və mən izah edəcəm ki, nəyə görə məhz bu balın qaymağı, nəyə görə şan balı olmasın, şan özü olmasın, nəyə görə məhz bu və bunun da növləri var. Arıçılar səbəbini çox gözəl bilir, lakin alıcılar bunun səbəblərini çox güman ki, bilmir. Bu ümumiyyətlə balın qaymağı nədir? Arılar bal yığandan sonra, arılar ramkanın üstünə bal yığırlar, sonra başlayırlar onu möhürləməyə. Yəni bir-bir hamısının deşikləri bağlayırlar. Həmin möhürü onlar təmiz şandan işləyirlər. Düzdür, əgər şan qaradırsa, yəni yeşiyin içində qara şanlar da olur, onun bunlar üzərini bağlayarkən, yəni həm köhnə şandan istifadə edə bilərlər, həm belə deyək, ora propolis düşə bilər, çiçək tozu düşə bilər, digər kimyəvi elementlər düşə bilər, yəni dərmanlama verilibsə arılara və s. və s. Ağ şanlar adətən yəni arıya yeni bir şan verilir, arı onu tikir və ancaq bal yığır ora, ancaq bal sezonunda olur və adətən normal arıçı o vaxtı heç bir dərman arıya vermir. Nəyə görə məhz balın qaymağı üzü ancaq lazım ola bilir? Yəni istifadə etmək olar. Əgər siz şan üçün istəyirsinizsə, istənilən hissəsindən istifadə edə bilərsiniz. Lakin burada biz nə üçün? Biz kosmetika üçün istifadə edəcəyik. Yəni ki, bunun alan müştəri kosmetika üçün istifadə edəcək. Bu da nə deməkdir? Yəni ki, misal üçün mazlar üçün maz hazırlayacaq. Əgər mazın içində yəni başqa qatqılar olarsa, artıq bu maz tərkibi, yəni xeyir əvəzinə ziyan verə bilər. Belə. Yəni adi şanlı bal olanda, şan olanda necə olur ki, nəyə görə o yaramır bizə, bizim işimizə? Çünki onun hamısını arı hazırlamır. Onu arıçıların 99%, bəlkə də çox, yəni ki, hazır bünövrə, mumdan hazır bünövrə alır. Deməli, həmin bünövrədən istifadə edərək onu arılara verir və arılar daha çox, belə deyim, daha çox bal yığır, nəinki, çünki o da işdir. Onu tikmək işdir. Buna görə hazırını vermək daha işləri tezləşdirir, balın həcmini çoxaldır və s. və s. İşi asanlaşdırır arıçının. İstehsalçı onun içərisinə nə qatıbsa, onu biz bilmirik. Lakin adətən ən azından bildiklərimiz nədir? İçində parafin mütləq olur. Yəni parafin qatırlar və digər bir neçə qatqı ola bilər. Onları biz əritsək, yəni artıq bu kosmetik olmur. Lakin yenə də şam üçün orada heç bir problem yoxdur. İlk olaraq balın qaymağını yumalıyıq. Balın qaymağı 700 qramlıq bankadadır və bal ilə qarışıqdır.
Ona görə də ilk vəzifə balığı ayırmaqdır. Yeri gəlmişkən, bal ilə birlikdə belə bir bankanın qiyməti təxminən 20-25 manatdır. İlk suyumuz ballı olacaq. Onu ayrı bir bankaya süzəcəm. Sonra kompot əvəzinə içərəm. Bal tamamilə yulana qədər balın qaymağını bir neçə dəfə yumağa davam edirik. Bu çox vacib şərtdir. Əgər bal qalarsa, bu mumdan hazırlanmış maz rütubəti cəlb edəcək. Qeyri-stabil və yapışqan ola bilər. Köməkçimiz gəlib bizim. Salam elə bura. Bunun üçün sərin filtr suyundan istifadə edirəm. Yuyulmuş balın qaymağını dəsmalın üzərinə yayırıq və biraz qurumasına imkan veririk. Artıq nəm çıxmalıdır ki, növbəti əridilmə addımında mane olmasın. Su hamamını hazırlayırıq. Tavada suyu qızdırırıq və içinə mumu əritmək üçün qab qoyuruq. İdeal olaraq şüşə və ya emallı qabdan istifadə etmək lazımdır. Alüminium ideal deyil, lakin su hamamında və temperatur nəzarəti olduqda alüminium qab problem deyil. İndi balın qaymağını qaba tökəcəm və onun necə əridiyini göstərəcəyəm. Suyun temperaturuna daimi nəzarət edilməlidir. Mumu həddindən artıq qızdırmaq olmaz. Yüksək temperaturda o qaralır, xüsusiyyətlərini itirir və qoxusu dəyişə bilər. Buna görə də əridilmə tələsmədən və suyu qaynatmadan aparılır. Balın qaymağı açıq rəngli və vizual olaraq təmiz olsa da, ərimə prosesində ondan nə qədər çirk və qarışıq çıxdığını aydın görünür. Əslində isə bu belə də olmalıdır. Növbəti mərhələ əridilmiş mumun süzülməsi, təmizlənməsi. Bütün qarışıqları ayırmaq üçün mumu süzgəcin üzərinə qoyulmuş tənzifdən, yəni marlidən keçirək. Sonra mumu yenidən əridirik. İkinci əridilmə onu daha da təmiz edəcək. Əslində yaxşı filtr varsa, bu prosesi təkrarlamağa ehtiyac yoxdur. Duru mumu forma alması üçün şüşə stəkana tökürük. Kimdə silikon forma varsa, ondan da istifadə etmək olar. Tez bərkiməsi üçün stəkanı soyuducuya qoyaq. Bu mərhələ vacib deyil, lakin bu halda təxminən 1 saat gözləmək lazım gələcək. İndi isə məhsulumuzun çəkisinə baxaq. Əvvəl boş stəkanı, sonra isə mumla dolu stəkanı çəkirik. Tərəzi təxminən 14 qram göstərir. Amma bu düzgün deyil. Görünür ki, bu tərəzi qramları ölçmək üçün nəzərdə tutulmayıb və ya ola bilər stəkanların çəkisi fərqlidir. Əslində burada təxminən 35 qram mum var. Çox baha mum alındı. Diqqət! Qabları mumdan təmizləmək üçün içinə su tökün, qızdırın və tam soğumasını gözləyin.